Hörmətli tələbələr, bu mühazirə aşağı ətraf venalarının cərrahi xəstəlikləri mövzusuna həsr olunur. Mühazirə Müalicə Fakültəsinin 5-ci kurs tələbələri üçün nəzərdə tutulmuşdur. Mühazirəni oxuyur 3-cü cərrahi xəstəliklər kafedrasının dosenti Valeh Rəhimov. Aşağı ətraf venalarının xəstəliklərindən bəhs etməmişdən əvvəl mən istəyərdim ki, aşağı ətrafın venöz damarları haqqında olan anatomik məlumatlarımızı bir qədər təkrar edək. Aşağı ətrafın venöz sistemləsəti venalar bura aiddir. Demək, böyük dəri 6 vena, vena safena magna. Bu başlayır ayaq pəncəsinin iç səthindən, içəri topuğun ön kənarı ilə, baldırın ön İçeri sətiyle yuxarıya doğru qalxır və budun yuxarı üçtəbində oval çuxur nahiyyəsində bud venasına açılır. Kiçik dərə 6 vena, vena safena parva isə ayaq pəncəsinin lateral kənarından başlayır. Yan topuğun arxa kənarı ilə baldırın, yan topuğun arxa kənarı və baldırın arxa sətiyle yuxarıya doğru qalxır. Dizaltı çuxur nahiyyəsində dizaltı venaya açılır. Aşağı tərəfin dərin venalarına ön və arxa ön ve arka damış venaları, dizaltı vena ve bud venası aittir. Səthi ve derin venaları birbirine birleştiren ise kondukant venaları, yaxud da ki birleştirici, bəzi ədəbiyyatlarda şey delici venalar da deyilir. Delici vena ona göre deyilir ki, bunlar bilavasitə fasiyadan keçerek səthi venanı derin venaya birleştirir. Bunlar quruluş etibarla düz və qeyri-düz olur. Düz venalarda venöz damar quruluşu var, yəni yalnız birbaşa səthi vena dərin vena ilə birləşir. Qeyri-düz venalar, konkant venalarda isə rabitə venöz sinuslar vasitəsilədir. Səthi venalardan gələn qan venöz sinuslara tökülür, venöz sinuslar isə yerləşir əzəllərin daxilində. Xüsusi boşluqlardır, venöz boşluqlardır, qan buraya boşalır diastolu vaxtda, əzəllər boşalan vaxt. Elə ki, əzəllər yığılır, həmən sinuslarda sıxılır, içindəki qan ötürülür dərin venalara. Ətrafın venöz sistemi səthi, konjunkt və dərin venalardan ibarət bir kompleksdir. Bunlar vahid bir sistem şəklində birgə fəaliyyət göstərir. Səthi venalar fasial əzələ yatağının üstündə, dərin venalar fasial əzələ yatağının altında, konjunktlar isə fasial əzələ yatağını dələrək səthi venaları dərin venalarla birləşdirir. Konjunkt venalarda qapaq çatışmazlığı olub genişlənərkən, onlara məxsus fasial dəliklərdə də genişləmələr baş verir ki, bunu da xəstələrdə obyektiv müayinə zamanı palpas yolu ilə asanlıqla təyin etmək olur. Bəhs etdiyimiz konjunktlar ən çox baldırın içəri səthində, içəri topuq ətrafı nahiyyədə daha çox müşahidə olunur. Həmin venalara koketin perforant venaları deyilir. Bu venalar baldırın içəri səthində, onun boylama oxuna paralel çəkilmiş xətt üzərində daha sıx təsadüf olunur. Bu xəttdə Lincoln xətti də deyilir. Bu cür anatomik quruluş cərrahi müdaxilələr zamanı nəzərə alınmalıdır. Qeyd etdiyimiz venalar mütləq qaydada cərrahi müdaxilələr zamanı ləğv olunmalıdır ki, xəstəliyin residivi ehtimalı azalsın. Baldırın arxa səthində və lateral səthində əzələ qatı qalın olduğu üçün orada daha çox qeyri-düz konjunktlara təsadüf olunur. Yəni, səthi venaların, dərin venalarla rabitəsi venöz sinuslar vasitəsilə müşahidə olunur. Aşağı ətrafda həm səthi, həm dərin və həm də konjunkt venalar qapaqlı quruluşa malikdir. Qanın venalardan mərkəzə axımını təmin edən əsas faktorlardan biri venaların qapaqlı quruluşa malik olmasıdır. Venalarda, qapaqlarda xüsusi sinuslar var. Həmin sinuslara qan öz ağırlığı hesabına dolarkən qapaqlar qapanır və venalarda qanın retroqrad axımının qarşısı alınır. Elə ki, vena divarı yığılarkən bu zaman qapaqlarda olan, sinuslarda olan qan mərkəzə doğru qovulur və sinuslar boşaldığı üçün qapaqlar aralanır. Qapaqlar aralandığı üçün periferiyadan gələn qan porsiyalar şəklində mərkəzə doğru ötürülür.
Şaka ətrafın venoz xəstəliklərinə xroniki venoz çatışmazlıq sindromu aiddir. Xroniki venoz çatışmazlıq sindromu aşağı ətraflardan venoz axının pozulmasıdır. İnsan heyvanat aləmində aşağı ətrafların xroniki venoz çatışmazlığından əziyyət çəkən yeganə varlıqdır. Jean van der Strich 1996-cı ildə qeyd edir ki, bu xəstəlik insanların dik yerişə keçməyinin bədəlidir. 3500 il bundan əvvəl qədim Misirə aid mumiyalar üzərində aşağı ətraflarda trofiki xoraların müalicəsinə dair izlər aşkarlanmışdır. Beynəlxalq Filibologlar Birliyinin məlumatına görə inkişaf etmiş ölkələrin əhalisinin 70-90% bu sindromdan əziyyət çəkir. Buna görə də bu xəstəliyə sivilizasiyanın xəstəliyi deyilir. Əvvəllər bu problem yaşlı əhalidə aşkar olunurdusa, hazırda 12-13 yaşlı məktəblilərin 10-15%-də bu sindromun əlamətləri, venöz refluks qeyd olunur. Qadınlarda kişilərə nisbətən 2-3 dəfə çox bu xəstəliyə təsadüf olunur. Yaş artdıqca xəstələnənlərin sayı da artır. Bu qadın orqanizmdə hamiləlik, aybaşı sikli və menopauza ilə bağlı yaranan hormonal dəyişikliklərlə əlaqədardır. Həmin dəyişikliklər hesabına venaların tonusu azalır, onlar genişlənir, səthi və kommunikant venalarda nisbi qapaq çatışmazlığı yaranır, arterovenoz şuntlar açılır və venoz qan dövranı pozulur. Venoz çatışmazlığa 90% hallarda venaların varikoz genişlənməsi səbəb olur. Buna birincili varikoz xəstəliyi də deyilir. Postromboflebitik sindrom 10% hallarda xroniki venoz çatışmazlığa gətirib çıxarır. Bu zaman yaranan venaların varikoz genişlənməsinə ikinci varikoz xəstəliyi də deyilir. Venaların inkişaf qüsuru olan angiodisplaziya və anadan gəlmə arterovenöz fistullarda xroniki venöz çatışmazlığa gətirib çıxarırlar. Lakin bu xəstəliklər az rast gəlindiyi üçün onların törətdiyi xroniki venöz çatışmazlığa aid klinik məlumatlar da məhduddur. Angiodisplaziya zamanı venanın endotel təbəqəsində aplaziya yaxud da ki, hipoplaziya kimi proseslər baş verir. Nəticədə venanın qapaq quruluşu pozulur, venöz durğunluq inkişaf edir. Bu qüsurla doğulan uşaqlarda doğuş vaxtı aşağı ətrafda damar ləkələri görünməyə başlayır. 2-3 yaşında isə bu uşaqlarda aşağı ətrafda həm böyük, həm də kiçik dəraltı venanın keskin genişlənməsi, durğunluq təyin olunur. Artıq 6-7 yaşlarında isə bu uşaqlarda aşağı ətrafda yumuşaq toxumaların hipertrofiyalaşması, limfostaz, ətrafın uzanması kimi əlamətlər büruzə verir. Ətraf sağlam ətrafla müqayisədə 2-5 cm kimi uzanır. Anadan gəlmə inkişaf qüsuru olan arterovenöz fistula, başqa adla Parkes-Weber sindromunda isə arteriya ilə vena arasında birbaşa əlaqə olduğu üçün həmin nahiyənin qan təchizatı pozulur, qan birbaşa arteriyadan vena sisteminə keçdiyi üçün toxumaların hipoksiyası, həmin nahiyələrdə fibroz toxumanın inkişafı kimi proseslər baş verir. Bu, elə bilər məhdud halda, yaxud da ki, generalizə olmuş formalarda müşahidə olunsun. Məhdud formaları həm aşağı ətrafda, həm də başda, daxil orqanlardan ağciyərlərdə müşahidə olunur. Aşağı ətrafın genlazi olmuş formalarında artıq klinik əlamətlər Klippel-Trenon-Weber sindromunda olan klinik əlamətlərlə eyniyyət təşkil edirlər. Xroniki venöz çatışmazlıq üçün müxtəlif çoxlu sayda təsnifatlar təklif olunmuşdur. Lakin son illər filoloji təcrübədə beynəlxalq ekspertlərin 1994-cü ildə təklif etdikləri CA təsnifatından geniş istifadə olunur. Bu təsnifatda klinik, etioloji, anatomik və patofizioloji məlumatlardan istifadə olunur. Təsnifatın klinik hissəsində aşağı ətrafın xroniki venöz xəstəliklərinin ən çox rast gəlinən əlamətləri nəzərə alınır. Ümumən 7 klinik sinif qeyd olunur. Sinif 0. Baxış və palpasiya zamanı venaların xəstəliklərinə aid heç bir simptom yoxdur. Lakin xarakter şikayətləri var. Sinif 1, teleangiektaziya və retikulyar venalar. Sinif 2, varikoz genişlənmiş venalar. Sinif 3, ağrı, ödem, nəli əzəllərdə ağırlıq və tez yorulma. Sinif 4, trofiki pozğunluqlar, dərinin pigmentasiyası,
lipodermatoskleroz. Sinif 5, yuxarıda qeyd olunan dəri dəyişiklikləri və sağalan trofiki yara. Sinif 6, yuxarıda qeyd olunan dəri dəyişiklikləri və açıq trofiki yara. Venaların varikoz genişlənməsinin etiopatogenezi haqqında çoxlu nəzəriyyələr irəli sürülsə də, onun mahiyyəti hələ də tam aydın deyildir. Lakin xəstəliyin yaranmasında səthi və komunikant venalarda baş verən qapaq çatışmazlığı əsas amil sayılır. Çünki xəstəliyin əsas klinik əlamətləri də məhz səthi və komunikantlarda baş verən qapaq çatışmazlığı ilə bağlıdır. Xəstəliyin inkişafına təsir göstərəcək amillər iki qrupa bölünür. Yer törədici amillər və əmələ gətirici amillər. Xəstəliyin əmələ gəlməsində meyil törədici amillərin rolunu nəzərə alsaq, birincili və ikincili varikoz xəstəliyi ayırt olunur. Birincili varikoz xəstəliyində dərin venalarda heç bir dəyişiklik aşkar olunmur. Dərin venaların anatomik quruluşu bozulmamış olur. İkincili varikoz xəstəliyində isə dərin venalarda qapaq çatışmazlığı, onların obliterasiyası, arteriovenoz fistulalar, anadan gəlmə venaların inkişaf qüsurları, postromboflebitik dəyişikliklər baş verir. Xəstəliyin inkişafında əmələ gətirici amillərin rolu isə aşağı ətrafın venoz sistemində yaratdıqları artan qidrostatik təzyiqdir. Bu faktorlara misal üçün uzun müddət ayaqüstə qalmaq, hamiləlik, qarın daxili təzyiqi artıran səbəblər, o cümlədən ağır fiziki iş görmək və s. aid etmək olar. Baş verən bu bir artan qidrostatik təzyiq hesabına böyük dəri altı venada, demək, yuxarıdan aşağı bud nahiyəsindən baldır nahiyəsində qanın geriyə axımı baş verir. Bu cür axma vertikal yaxud da ki şaqulu refluks adlanır. Digər tərəfdən, demək, artan qidrostatik təzyiq hesabına komunikant venalarda nisbi qapaq çatışmazlığı müşahidə olunur. Bunun hesabına dərin venalardan qanın geriyə səthi venalara axımı baş verir ki, buna da üfüqi refluks adlanır. Baş verən bu qapaq çatışmazlığı nisbi qapaq çatışmazlığı adlanır. Nəyə görə? Çünki qapaqların quruluşunda heç bir dəyişiklik baş vermir. Sadəcə olaraq artan, demək, vena mənfəzində qanın miqdarının artması hesabına venaların mənfəzi genişlənmiş olur. Qapaqlar bağlandığı halda belə venanın mənfəzini tam qapada bilmirlər. Nəticədə bu cür yaranan çatışmazlıq, demək, nisbi qapaq çatışmazlığı adlanır. Həm, demək, üfüqi refluks, həm də şaqulu refluks hesabına səthi venalarda artıq yığılan qanın hesabına venalarda genişlənmələr, onun boylama ölçülərinin dəyişilməsi, yəni venaların uzanması kimi əlamətlər baş verir ki, bu da artıq tam klinik mənzərəyə, mənzərənin formalaşmasına gətirib çıxarır. Xroniki vena çatışmazlığın simptomları subyektiv və obyektiv olur. Əsas subyektiv simptomlara zədələnmiş ətrafda ağrı, ağırlıq hissi və tez baş verən yorğunluq aiddir. Bu əlamətlər günün ikinci yarısında baş qaldırır, axşama yaxın maksimuma çatır, gecə istirahətindən sonra isə tamamilə yox olurlar. Nisbətən az hallarda nəli əzərlərdə gecə qıcolmaları, venöz düyünlərdə lokal ağrılar, parestezialar kimi şikayətlər də müşahidə oluna bilir. Obyektiv simptomlara ilk növbədə səthi venaların varikoz genişlənməsi aiddir. Varikoz dəyişikliklər həm dəri içi venalarda, telangiektaziyalar şəklində, dəri altı qatın səthi venalarında retikulyar varikoz şəklində, həm də magistral dəri altı venalarda tipik varikoz şəklində müşahidə olunur. Aşağı ətrafın distal hissəsində baş verən ödem xəstəliyin dekompensasiya mərhələsinin ilkin əlamətlərindən biridir. Ətraf dərisində baş verən trofik dəyişikliklər venöz axının ağır dərəcədə pozulmasını göstərir. Bu zaman ilk də əvvəl dəri hiperpigmentasiyalaşır. Bundan sonra tədricən sklerozlaşır, lipodermatoskleroz baş verir. Nəhayət venöz xorolar əmələ gəlir. Bu dəyişikliklərin tipik yeri baldırın aşağı üçdə birinin medial səthidir. Normal və varikoz genişlənmiş venaların müqayisəsindən də aydın olur ki, birincili varikoz xəstəliyində venalar genişlənir. Bu genişlənmələr silindrik yaxud da kisə şəkilli olur. Venaların boylama ölçüləri artır, uzanır və nəticədə ilan şəkilli qıvrımlar əmələ gəlir.
Bu baş verən əlamətlər, mənzərə böyük dərə altı venanın gedişi boyunca müşahidə olunur. Digər təsvirdə isə normal və qapaq çatışmazlığı olan venaların təsviri verilmişdir. Birinci təsvirdə qapaqlar tam qapanır və qanın retrograd axını mövcud deyil. Digər təsvirdə isə qapaqlar tam qapanmır və qanın geriyə retrograd axını müşahidə olunur. Burada isə dizaltı çuxur nahiyəsində venaların telangiektaziya şəklində yaxud da ki retikulyar varikoz şəklində genişlənmələrinin əyani təsviri verilmişdir. Növbəti bir neçə slaytda frontal venoz çatışmazlığın klinik formalarını xarakterizə edən əyani təsvirlər verilmişdir. Birinci təsvirdə demək, aşağı ətrafda dəri içi venaların telangiektaziyalar şəkilli genişlənməsi və səthi dəraltı venalarda tor şəkilli yaxud retikulyar varikoz şəklində genişlənməsi qeyd olunurdu ki, bu da birinci sinif frontal venoz çatışmazlığa xas əlamətlərdir. Növbəti təsvirdə böyük dəri altı venanın total şəkilli varikoz dəyişiklikliyə məruz uğraması qeyd olunur. Həmin vena demək genişlənmişdir. Total şəkilli demək olar genişlənmişdir. Ölçüləri artmışdır, uzanmışdır vena və bu əlamətlər tipik varikoz xəstəliyinə xas əlamətlərdir ki, bu da ikinci sinif frontal venoz çatışmazlığının əlamətləridir. Bu şəkildə baldır nahiyələrində ödemlər qeyd olunur. Ödemlər venöz limfatik durğunluq hesabına baş verir. Ətraflarda genişlənmiş varikoz düyünlərlə bərabər ödemlərin olması artıq demək, üçüncü sinif xronik venöz çatışmazlığa xas əlamətlər sayılır. Növbəti slaytda baldırın içəri səthində baş verən trofiki dəyişikliklər hesabına dəridə dermatoskleroz, başqa cür desək, ağ atrofiya kimi əlamətlər qeyd olunur. Bu əlamətlər 4-cü sinif xronik venöz çatışmazlığa xasdır. Həmin dəyişikliklərin məhz burada olması, yəni bu tipik yer sayılır trofiki dəyişikliklər üçün. Burada komunikant venaların sayının digər nahiyələrlə müqayisədə 2-3 dəfə çox olması ilə izah olunur. Baldırın aşağı 3-də 1-də sağalan xoranın olması və yaxud da ekzema 5-ci sinif xroniki venöz çatışmazlığa xas əlamətlərdir. Və nəhayət, axıncı təsvirdə xroniki venöz çatışmazlığın ağır dərəcəli pozulmasının klinik mənzərəsi qeyd olunmuşdur. Burada baldırın aşağı 3-də 1-ni tamamilə sirkulyar şəkildə əhatə edən demək, dərin xora qeyd olunur. Bu proses nəticəsində pəncəni bükən əzələ və tərləri üzdə qalmışdır. Xəstələrin şikayətləri və anamnezləri venalarda bir çox xəstəliklər haqqında ilkin təsəvvür yaradır. Xəstəlik simptomlarını bilməklə obyektiv müayinə zamanı birincili varikoz genişlənmə xəstəliyi ilə postromboflebitik sindromun yaratdığı ikinci varikoz genişlənmə xəstəliyi arasında differensial diaqnoz aparmaq mümkündür. Venaların keçiriciliyini və onların qapaq quruluşlarını qiymətləndirmək üçün funksional sınaqlardan istifadə olunur. Funksional sınaqlar 3 yerə bölünür. Səthi venalarda qapaq çatışmazlığını öyrənmək üçün istifadə olunan sınaqlar Trajanov, Trendling, Buruk və Hakenburg sınağı. Komunikant venalarda qapaq çatışmazlığını yoxlamaq üçün Pratt 2, Shanes və Talman sınaqları, nəhayət dərin venalarda qapaq çatışmazlığını öyrənmək üçün Pratt 1 və Dielbe-Peltz sınaqları tətbiq olunurdu. Keçmişdə bu sınaqlardan geniş istifadə olunsa da, son vaxtlar ultrasəs müayinəsinin filobologiyada geniş tətbiqindən sonra funksional sınaqlar öz praktik əhəmiyyətini demək olar ki, itirmişdir. İnstrumental müayinələr diaqnozu dəqiqləşdirmək və müalicə üsulunu seçmək üçün vacibdir. Ultrasəs dopleroqrafiya zamanı venalarda qanın axını qeydə alınır. Venaların keçiriciliyi
və qapaqların vəziyyəti haqqında dəqiq məlumat əldə etmək olur. Normalda venalarda qan axını tənəffüs hərəkətləri ilə sinxron olaraq fazalar şəklində baş verir. Nəfəs almada qanın axını zəifləyir yaxud da dayanır. Nəfəs vermə zamanı isə güclənir. Bud venasında qapaq çatışmazlığını və tin qapağının fəaliyyətini yoxlamaq üçün Valsalva sınağından istifadə olunur. Bu zaman xəstədən dərindən nəfəs almaqla nəfəs vermədən maksimum gücənməsi tələb olunur. Normal halda venalarda qapaqlar qapanır, qan axını dayanır, retroqrad axın qeydə alınmır. Retroqrad axın mövcud olduqda bu qapaq çatışmazlığını göstərir. Dizaltı və baldır venalarında qapaq fəaliyyətini qiymətləndirmək üçün kompresyon sınaqlardan istifadə olunur. Bu zaman retroqrad axın baş vermir. Dupleks skanerləşdirmə ilə səthi və dərin venalarda, həmçinin aşağı boş vena və qalça venalarında vena divarının quruluşu, qapaqların quruluşu, venaların mənfəzi, orada tromb kütləsinin olub-olmaması təyin olunur. Normal halda vena daçiklə asanlıqla sıxılır, nazik divara malikdir, bir cinsli exonegativ mənfəzi olur. Zəif rəngli təsvirdə hər yerdə bərabər rənglənir, qapaqlar bağlanır və retroqrad axın qeydə alınmır. Doppler müayinəsində anteqrad axın göy rəngdə, retroqrad axın isə qırmızı rəngdə görünür. Digər instrumental müayinə üsulu kimi filoqrafiya tədbiq olunur filobologiyada. Rentgen kontrast filoqrafiya dərin venalarda trombozun diagnostikasının qızıl standartı sayılır. Vena mənfəzində kontrast maddənin dolma defektinə görə tromb kütləsinin olması təsdiq olunur. Həmçinin dərin və komunikantlarda qapaqların fəaliyyətini dəyərləndirmək mümkündür. Lakin filoqrafiyanın demək bir sıra eksik cəhətləri vardır. Filoqrafiya bahalı müayinə üsulu sayılır. Tətbiq olunan kontrast maddəyə qarşı bir sıra xəstələrdə allergik reaksiyalar ola bilir. Müayinədən sonra trombun əmələ gəlmə təhlükəsi yüksəkdir. Dərin venalarda flotasiya edən, yaxud da yerlənən tromb kütləsinin olmasına şübhə olduqda və yaxud da ki, post-trombofilitik sindrom zamanı rekonstruktiv əməliyyat planlaşdırılarsa, kontrast filoqrafiya müayinəsinə ehtiyac yaranır. Demək, filoqrafiyanın funksional dinamiki filoqrafiya növü və bir də çanaq filoqrafiyası vardır ki, bu haqda növbəti slaydlarımızda məlumat verəcəyik. MRT filoqrafiyası və KT filoqrafiyası da tədbiq olunur. MRT filoqrafiyası ənənəvi filoqrafiyanın alternatividir. Kəskin venoz tromblarda tromb kütləsinin uzunluğunu, onun zirvəsinin harada dayanmasını qiymətləndirmək üçün aparılır. Kontrast maddə istifadə olunmur. Venoz sistem müxtəlif proyeksiyalarda müayinə olunur, paravazalt quruluşlar dəyərləndirmək olur. Aşağı ətraf venalarının zədələnmələrinin diagnostikasında isə KT filoqrafiyasından istifadə olunur. Bir qədər öncə venaların ultrasəs müayinəsi ilə aparılan dupleks skanerləşdirilməsinin əyani təsvirini biz müşahidə edirik. Birinci təsvirdə bud venasında qanın normal axımı zamanı venoz qapaqların aralı tayları oxlarla göstərilib. İkinci təsvirdə Valsalva sınağı zamanı venoz qapaq taylarının qapanma mərhələsi göstərilir. Nəhayət, üçüncü şəkildə qapaqlar qapandıqdan sonra vena mənfəzinin supravalvulyar genişlənməsini biz müşahidə edirik. Venaların kontrast rentgen müayinəsindən bəhs edərkən biz funksional dinamiki və yaxud da distal filoqrafiya haqqında məlumat vermişdik. İndi isə həmən müayinənin icra texnikası haqqında məlumat vermək istəyirəm. Müayinə üçün xəstə ayaqüstü olmalıdır. Topuqdan yuxarı turna bağlanılır. Bu şərtlə ki, turna yalnız səthi venaları sıxmalıdır. Dərin venaların keçiriciliyi pozulmamalıdır. Ayaq arxası venalardan hər hansı biri punksiya olunur və kontrast maddə vurulur. Həmin anda birinci rentgen şəkil çəkilir. Bu mərhələ sakitlik mərhələsi adlanır.
Bundan sonra xəstə dabanını qaldıraraq barmaqların üstünə qalxır və ikinci rengin şəkli çəkilir. Buna gərginlik mərhələsi deyilir. Nəhayət, demək 10-12 dəfə dabanını yerdən ayıraraq barmaqların üstünə qalxıb enmə hərəkəti etdikdən sonra xəstədə üçüncü rengin şəkli çəkilir. Bu isə boşalma mərhələsi adlanır. Normalda birinci, ikinci mərhələdə baldır və bud venalarının kontrast maddə ilə dolması görünəcəkdir. Üçüncü şəkildə isə artıq baldır və bud venaları görünmür. Əzəllərin yığılıb açılması hesabına qanın mərkəzə axımı təmin olunur, nəticədə dərin vena sistemi kontrast maddədən azad olunmuş olur. Normal halda venaların relyefi onların qapaq quruluşlarını aydın şəkildə görmək mümkündür. Əgər hər hansı bir yerdə patoloji proses varsa, qapaq çatışmazlığı yaxud da ki refluks qeyd olunursa, bunu rentgenogrammada aydın şəkildə görmək mümkündür. Çanaq fleboqrafiyası yaxud da proksimal fleboqrafiyası üçün bud venası ya punksiya olunur, ya da ki Seldinger üsulü ilə kateterizasiya olunaraq kontrast maddə vurulur və rəngin şəkillər çəkilir. Bu müayinə ilə çanaq venalarının, qalça venasının, eləcə də aşağı boş venanın keçiriciliyini qiymətləndirmək mümkündür. Təsvirdən görünür ki, normal fleboqrammada bud venasında patoloji dəyişiklik qeyd olunmur. İkinci təsvirdə isə qalça venalarının obliterasiyası hesabına, demək onların genişlənməsi, eləcə də bud venasının genişlənməsini biz müşahidə edirik. Nəhayət, üçüncü təsvirdə bud venasında qapaq çatışmazlığı hesabına kontrast maddənin böyük dəri altı venaya toplaşmasını müşahidə edirik. Burada tin qapağının çatışmazlığı hesabına, demək kontrast maddənin səti venaya yığılmağını biz müşahidə edirik. Xroniki venoz çatışmazlığı bir sıra oxşar klinik əlamətlərə malik xəstəliklərlə differensiasiya etmək vacibdir. Bunlar hansılardır? Damar sisteminin xəstəlikləri, kəskin venoz tromboz, limfotik ödem, aşağı ətrafların xroniki işemiyası. İkinci, dayaq hərəkət aparatının zədələnmələri, bel omu osteoxondrozu, deformasiya edici osteoartroz, qan dövranı çatışmazlığı və ya nefrotik sindromla müşayiət olunan daxili orqanların xəstəlikləri, ürəyin işemi xəstəliyi, ürək qüsurları, miokarditlər, xroniki ağciyər ürəyi, kəskin və xroniki qlomerulonefritlər, diabetik qlomerulosikleroz, qırmızı qurd eşənəyi, hamilələrdə nefropatiya, siroz və qaraciyər xərçəngi. Nəhayət, aşağı ətraflarda xoralan nekrotik zədələnmələrə səbəb ola biləcək müxtəlif xəstəliklər. Məsələn, periferik polinevropatiya, vaskulitlər və s. Xroniki venöz çatışmazlığa səbəb olan xəstəliklər arasında differensial diaqnoz aparmaq üçün bir sıra göstəricilərə diqqət etmək lazımdır. Birincisi xəstəliyin başlanması. Birincili varikoz xəstəliyində xəstəlik 20-40 yaşlarında, post-tromboplevitik sindromda 40-70 yaşlarında, venöz displaziyalarda isə 2-7 yaşlarında müşahidə olunur. Venaların varikoz genişlənməsi varikoz xəstəliyində, birincili varikoz xəstəliyində ən çox böyük dəraltı vena hövzəsində, post-tromboplevitik sindromda böyük və kiçik dəraltı vena hövzəsində, venöz displaziyalarda budun və baldırın lateral səthində müşahidə olunur. Qasıq üstü və qarın divarında varikoz düyünlər birinci varikoz xəstəliyində müşahidə olunmur. Post-tromboplevitik sindromda, eləcə də venöz displaziyalarda isə tez-tez rast gəlinən əlamətdir. Ətrafda ödemlər birinci varikoz xəstəliyində 5-6 ildən sonra müşahidə olunur, yaranır, axşama yaxın artır və ətrafın distal hissələrində olur, tez də keçib gedir. Post-tromboplevitik sindromda isə venaların varikoz genişlənməsindən əvvəl demək, birinci əlamət kimi baldırda və budun aşağı hissəsində ödemlər müşahidə olunur. Venöz displaziyalar isə kiçik yaşlarda və yaxud da gec əmələ gəlir və daimi olur.
Trofik pozğunluqlar 5-10 ildən sonra əvvələ gəlir birinci varikoz xəstəliyində. Baldırın aşağı 3-də 1-nin iç səthində zayıf templə inkişaf edir. Postromboltit sindromda isə xəstəliyin yaranmasından 3-5 il sonra inkişaf edir. Çox vaxt varikoz əmələ gələnə kimi yaranır. Sürətlə artır, baldırın dairəvi şəkildə əhatə edir. Venöz displaziyalarda isə 30 ildən sonra əmələ gəlir. Ən çox baldırın lateral səthində yerləşir. Anadan gəlmə pigment ləkələri və ətrafda olan morfoloji dəyişikliklər birinci varikoz xəstəliyində və postromboltit sindromda baş vermir. Lakin venöz displaziyalarda 95% xəstələrdə pigment ləkələri müşahidə olunur. Ətrafın uzanması kimi morfoloji dəyişiklik isə təxminən bütün xəstələrdə müşahidə olunur və xarakter əlamətdir və 2-5 santı ətrafın sağlam ətrafla müqayisədə uzanmasını biz qeyd etmişdik. Kroniki venöz çatışmazlıq sindromunun kompleks müalicəsi 4 müalicə növünün müxtəlif kombinasiyalarda tətbiqindən ibarətdir. Bura kompresyon müalicə, cerrahi müalicə, fibrosklerobliterasiya və farmakoterapiya aiddir. Maraqlı cəhət ondan ibarətdir ki, hələ 100 il bundan əvvəl aşağı ətraf vena xəstəliklərinin müalicəsində bu müalicə üsulları tətbiq olunmağa başlamışdır. Burada yalnız dəyişən taktiki yanaşmaların və müalicə texnologiyalarının yenilənməsidir. Kompresyon müalicə xroniki venöz çatışmazlığı olan bütün növ xəstələrdə tətbiq oluna bilər. Yalnız aşağı ətraf arteriyalarının obliterasiya edici xəstəliklərində əgər arterial təzyiqin sistolik göstəricisi 80 mm civə sütunundan aşağı olarsa, bu növ müalicə əks göstərişdir. Kompresyon müalicə vasitələrinin arsenalına elastiki bitlər, tibbi trikotaj və dəyişkən kompresiya qurğuları aiddir. Kompresyon müalicənin effekti aşağıdakı mexanizmlərlə izah olunur. Birinci, səthi venaların və əzələlər arası venöz torun sıxılması hesabına venöz axın sürətlənir və patoloji məkan azalır. İkinci, nisbi qapaq çatışmazlığının aradan qalxması hesabına venöz refluks azalır və ya aradan qalxır. Üçüncü, kapilyar şəbəkənin venöz şöbəsində interstisial mayenin reabsorpsiyasının artması və arterial şöbəsində isə filtrasiyanın azalması hesabına ödəmlər itir. Dördüncü, toxuma plazminogen aktivatorunun ifrazının artması hesabına qanın fibrinolitik aktivliyinin artması baş verir. Kompresyon bintlərin aşağıdakı növləri ayırdı olunur. Birincisi, qeyri-elastiki bintlər, bunlar uzanmayan bintlərdir. Geniş trofiki yaralarda onla sarğılarının qoyulmasında istifadə olunurlar. İkincisi, az dartılan, uzanma dərəcəsi 70%-dən az olan bintlərdir ki, bunlar xroniki venöz çatışmazlığın ağır formalarında, CR təsnifatına görə 4-5-ci sinif xroniki venöz çatışmazlıqlarda istifadə olunurlar. Üçüncüsü, orta dərəcədə dartılan, uzanma dərəcəsi 70-140% arasında olan elastiki bintlərdir ki, bunlar xroniki venöz çatışmazlığın ağırlaşmamış formalarında, 1-3 sinif xroniki venöz çatışmazlıqlarda, məsələn, tipik varikozlarda istifadə olunurlar. Nəhayət yüksək dərəcədə dartılan, uzanma dərəcəsi 140%-dən çox olan elastiki bintlərdir ki, bunlar dərin venaların trombozunun müalicə və profilaktikasında, venektomiyadan sonraki dövrdə tətbiq olunurlar. Kompresyon bintlərin bağlanma qaydası bu slaytda təsvir olunmuşdur. Bunun üçün ayaq pəncəsinin ayağın boylama oxu ilə 90 dərəcə bucaq təşkil etməsi vacibdir. Ayaq maili şəkildə qaldırılır, ayaq pəncəsindən sağdan sola olmaq şərti ilə spiral şəkilli budun yuxarı 3-də 1-nə kimi bint bağlanılır. Bu zaman hər yerdə eyni təzyiq yaratmaq üçün bintin bərabər səviyyədə dartılmış vəziyyətdə bağlanması vacib şərtdir. Kompresyon bintlərin tətbiqində bir sıra mənfi xüsusiyyətlər vardır. Bu, birinci növbədə xəstələrin özlərinin sərbəst bunu bağlamaqlarının çətinlik törətməsidir. Bir çox hallarda ikinci şəxsin köməyinə ehtiyac duyulur.
İkinci, bir müddətdən sonra bint boşalır. Nəhayət, bintin hər yerdə bərabər təzyiq yaratması bir çox hallarda mümkün olmur. Bint əgər boş bağlanılarsa effekt olmayacaqdır. Çox sıx bağlandığı halda isə xəstələrdə ağrılar, ağırlıq hissi kimi şikayətlər yaranır ki, gələcəkdə xəstələr kompresyon bintlərin tətbiqindən imtina edə bilirlər. Qeyd etdiyimiz mənfi cəhətlər kompresyon trikotajların tətbiqində rast gəlinmir. Ona görə də kompresyon trikotajların tətbiqinə daha çox üstünlük verirlər. Topuq səviyyəsində yaratdıqları kompresiya dərəcəsinə görə bu trikotajlar 4 yerə ayrılırlar. Birinci dərəcə kompresyon trikotajlar topuq səviyyəsində 18-21 mm civə sütununə bərabər təzyiq yaradırlar. Bunlara başqa adından profilaktik məqsədlə istifadə olunan trikotajlar da deyilir. Bunlar əsasən retikulyar varikoz, filenge ektaziyalar, funksional flebopatiyalar və hamilələrdə varikozun profilaktikası üçün tətbiq olunurlar. İkinci dərəcə kompresyon trikotajlar topuq səviyyəsində 23-32 mm civə sütununa bərabər təzyiq yaradırlar ki, bunlar ikinci, üçüncü sınıf xroniki minor çatışmazlıqlarda, filibektomiya və skleroobliterasiyadan sonraki vəziyyətlərdə istifadə olunurlar. Üçüncü dərəcə kompresyon trikotajlar topuq səviyyəsində 34-46 mm civə sütununa bərabər təzyiq yaradırlar ki, bunlar da əsasən 4-5-ci sınıf xroniki minor çatışmazlıqlarda, kəskin səthi tromboflibit, post-tromboflibitik sindromlarda istifadə olunurlar. Nəhayət, 4-cü dərəcə kompresyon trikotajlar topuq səviyyəsində 49 mm civə sütunu və ondan da artıq təzyiq yaradırlar ki, bunlar da əsasən ağır hallarda, flebodisplaziyalarda, limfotik ödəmlərdə tətbiq olunurlar. Şəkildə xroniki venoz çatışmazlıq sindromunun profilaktikasında tətbiq olunan trikotajların növləri təsvir olunmuşdur. Xroniki venoz çatışmazlıq sindromunun farmakoloji müalicəsi aşağıdakı hallarda tətbiq olunur. Xəstəlik simptomlarının ağrı, baldırda ağırlıq, yorğunluq hissi, ödem, qıcolmaları aradan qaldırmaq üçün. Ağırlaşmaların, trofik pozğunluqların, səthi tromboflibitlərin qarşısının alınması üçün. Siyahat təsnifatına görə 4-5-ci sınıf xroniki venoz çatışmazlığı olan xəstələrin əməliyyat önü hazırlığında və əməliyyatdan sonraki reabilitasiyasında, xəstələrin yaşam keyfiyyətini yaxşılaşdırmaq üçün və nəhayət risk qruplarında xroniki venoz çatışmazlıq sindromunun profilaktikası üçün. Farmakoloji müalicə üçün tətbiq olunan preparatlar təsir mexanizmlərinə görə bir neçə yerə ayrılırlar. Vena tonusunu artıran preparatlar, bura Ditralex, Antistax, Flebodia 600, Ginkor Forte və Vinoruton aiddir. Limfatik drenajın fəaliyyətini yaxşılaşdıran preparatlara mikronlaşdırılmış flavonoid preparatları Ditralex aiddir. Mikrosirkülasiyanı yaxşılaşdıran preparatlara pentoksifilin, başqa adlı Trintal, aşağı molekulu dextran törəmələrinə reopolibutin aiddir. Qeyri-steroid iltihab əleyhinə preparatlara isə ketoprofen, diklofenak və s. aid etmək olar. Yerli məqsəd üçün istifadə olunur məlhəmlər və gellər, məsələn, liaton gel, postum gel. Fliboskleroobliterasiya və ya skleroblaşdırıcı müalicə genişlənmiş vena mənfəzinə xüsusi aseptik nekroz törədə biləcək dərman preparatları yeridilərək onların obliterasiyasına nail olmaqdır. Vena mənfəzinə yeridilən dərman preparatları hesabına venanın endotel təbəqəsi zədələnir. Bu zaman baş verən nekroz hesabına vena divarı yapırxır və həmin hissə qan dövranından kənarlaşır. Bəzi müəlliflər sklerozlaşdırıcı müalicəni, cərrahi müalicənin tərkib hissəsi də hesab edirlər. Çünki burada az da olsa invaziv elementləri qeyd olunur. Radikallıq baxımından sklerozlaşdırıcı müalicə, cərrahi müalicə ilə rəqabət qura bilmir. Sklerozlaşdırıcı müalicəyə göstərişlər retikulyar dəri içi varikoz və ya tilinqa ektaziyalar,
Magistral bəraltı venaların başlanğıc şaxələrinin izolə olunmuş varikozu və venektomiyadan sonra qalan varikoz venaların obliterasiyasıdır. Son illərin tədqiqatlarına əsasən, harada ki varikoz venalarda venoz refluks qeyd olunur, həmin nahiyələrdə sklerozlaşdırıcı müalicənin tədbiqi əks göstərişdir. Sklerozlaşdırıcı müalicədə istifadə olunan preparatlara natrium tetraadicil sulfat, başqa adla fibrovein, trombolar və etoksisklerol aiddir. Praktik flebologiyada skleroterapiyanın aşağıdakı növləri tətbiq olunur. Mikrosskleroterapiya retikulyar varikozun və telangiektaziyaların obliterasiyasında bu üsuldan istifadə olunur. Bunun üçün nazik uclu incə iğneler vasıtasıyla genişlenmiş venalar punksiya olunara 3-5 ml durulaştırılmış sklerozlaştırıcı madde vena mənfəzinə yer edilir. İğne çıxarıldıqdan sonra həmin nahiyyəyə steril tənzif koyularaq elastiki bitler vasıtasıyla həmin yer sıxılır. Kompresiya təxminən 5-7 gün müddətində devamlı şəkildə aparılır. İkincisi, köpük skleroterapiyası. Bunu ilk dəfə İspan filibologu Gabriel 1993-cü ildə təklif etmişdir. Sklerozlaşdırıcı maddənin kiçik dispersiyalı köpüyə çevirməyin texnologiyasını işləyib hazırlanmışdır. Sklerozlaşdırıcı maddənin köpük şəklində tətbiq olunması skleroabliterasiyanın effektivliyini artırır. Bu zaman venaya sklerozlaşdırıcı maddənin daha az və daha da durulaşdırılmış şəkildə yer edilməsi həmin preparata qarşı olan mənfi təsirləri minimallaşdırır. Son vaxtlar magistral damarların daha iri şaxələrinin skleroabliterasiyasında köpük skleroterapiyasından istifadə olunur. Exoskleroterapiya bu ultrasəs müayinəsinin nəzarəti altında icra olunur. Bir sıra hallarda xəstənin üfüqü vəziyyətində genişlənmiş varikoz düyünləri palpas yolu ilə yaxud da baxma vasitəsilə təyin etmək mümkün olmur. Belə hallarda həmin venaların ultrasəs müayinəsinin nəzarəti altında punksiya olunması və skleroabliterasiyanın aparılması daha məqsəda uyğun sayılır. Xüsusən qeyd etdiyimiz düyünlər əgər dizaltı çuxur nahiyəsində və yaxud da ki, qasıq nahiyəsində yerləşdiyi halda bu düyünlərin körtəbir şəkildə funksiyası həmin nahiyədə arteriyanın yaxud da ki, dərin venaların zədələnmə təhlükəsini yaradır. Buna görə də bu qeyd etdiyimiz nahiyələrdə venaların funksiyası üçün ultrasəs müayinəsinin tədbiqi qeyd etdiyimiz ağırlaşmaların qarşısını almağa imkan verir. Kroniki venoz çatışmazlıq sindromunun radikal müalicəsi cərrahi yolladı. Cərrahi flebologiyanın əsası 19-cu əsrin axırları, 20-ci əsrin əvvəllərində tanınmış cərrahlar Trajano Trendelenburg, Bebkov və Linton tərəfindən qoyulmuşdu. Qeyd etdiyimiz alimlər hələ 100 il bundan əvvəl venalar üzərində aparılan əməliyyatları dəraltı venalar üzərində aparılan əməliyyatların təsvirləri verilmişdir. Bunlardan birinci Trajano Trendelenburg əməliyyatıdır ki, bu əməliyyat zamanı böyük dəraltı venanın oval çuxur nahiyəsində bud venasına açılan yerindən bağlanmasıdır. Bu əməliyyat bud venasından tin qapağının çatışmazlığı hesabına qanın səti venaya, də böyük dəraltı venaya keçməsi zamanı icra olunur. Bunun üçün oval çuxur nahiyəsində pupart bağına paralel şəkildə 5-6 cm-lik kəsik aparılır, dəri dəraltı yumşaq toxumalar kəsilir və küt şəkildə böyük dəraltı vena aşkar olunur. Bundan sonra maksimum dərəcədə bud venasına yaxın, demək, böyük dəraltı vena bağlanılır
Bu zaman diqqət etmək lazımdır ki, həmin nahiyədə çoxlu sayda əlavə venalar vardır ki, bunlar bud venasına açılır. Bu venaların mütləq qaydada bağlanması vacibdir. Ən çox da axırıncı venalar, bunlar aksosiar venalardır ki, bunların bəzi hallarda varikoz genişlənmələr zamanı diametri, böyük dəraltı venanın diametri boyda olur. Və mütləq qaydada həmin venalar bağlanmalıdır ki, əks halda xəstəliyin residivi baş verə bilər. Burada demək, böyük dəraltı venanın güdülünün uzun saxlanması gələcəkdə xəstəliyin residivinin baş verməsinə, hətta ola bilər ki, arter arteriyasının trombozuna səbəb ola biləcək ağırlaşmalarla özünü göstərə bilər. Buna görə də qeyd etdiyimiz kimi, mütləq qaydada maksimum bud venasına yaxın şəkildə bağlanmalı və əlavə ona birləşən demək, venoz şaxələr bağlanmalıdır. İkinci əməliyyat Babcock əməliyyatıdır ki, dəraltı venanın bütün boylama oxu boyunca xaric olunmasıdır. Bunun üçün xüsusi Grisin zondundan istifadə olunur. Zond metalik zonddur, elastikidir, müxtəlif forma vermək olur. Bu zondun ucunda xüsusi kesici, demək, kənara malik ucluğu var. Bu kənara malik ucluq asanlıqla açılıb bağlanıla bilir. Bunun üçün, demək, baldırın aşağı üçdə birində içəri topuq nahiyəsində böyük dəraltı vena aşkar olunur, xırda bir kəsik vasitəsilə. Onun distal ucu bağlanılır, proksimal ucunun mənfəzinə isə həmən bu zond yer edilir. Əgər böyük dəraltı venanın gedişi boyunca böyük qıvrımlar, deformasiyalar çox deyilsə, bir momentli şəkildə həmən zondu oval çuxur nahiyəsinə kimi yer etmək mümkündür. Və bu müəssər olduğu halda oval çuxur nahiyəsində venanın mənfəzindən həmən zondun ucu kölə çıxarılır və ucluq bağlanılır. Bu ucluq bağlandıqdan sonra venanın divarı da ipək sap vasitəsilə zondun üzərinə bağlandıqdan sonra distal ucu, zondun distal ucunu geriyə dartmaqla, demək, venanı dartıb öz yatağından küt şəkildə ayırıb xaric edirlər. Və bu mənzərədə demək, zondun üzərində qıvrılmalar əmələ gəlmiş, çıxarılmış, demək, vena divarının təsviri verilmişdir. Bəzi hallarda bir momentli, demək, venanın bir momentli xaric olunması çətinlik törədir. Qıvrımlar çox olduğu halda, deformasiyalar olduğu halda zordu birbaşa bir dəfəyə oval çuxura kimi yer etmək əhəmiyyətsər olmur. Belə olan halda, demək, 2-3 əlavə kəsik aparılır. Misal üçün, topuqdan diz oynağına kimi bir kəsiklə, diz oynağındansa ikinci bir, demək, kəsik nahiyəsi ilə, demək, ikinci hissəsi böyük dəraltı vena xaric olunur. Vena xaric olunduqdan sonra köməkçi həkim mütləq qaydada venanın yatağını sıxıcı sarğı ilə sıxmalıdır ki, demək, yataqda hematoma inkişaf etməsin. Bu əməliyyat radikal əməliyyat sayılır, lakin bir qədər travmatik əməliyyatdır. Nəhayət, bəzi hallarda böyük dəraltı venanın gedişində qıvrımların sayı həddən artıq çox olur. Belə olan halda zondu onun mənfəzindən yer etmək çətinlik törədir. Belə olan hallarda xırda kəsiklərlə, bir-birinə yaxın bir neçə kəsiklə, demək, tunel açılaraq, demək, xüsusi sıxıcılar vasitəsilə vena divarı, demək, çıxarılır. Bu əməliyyat isə harat əməliyyatı adlanır. Qeyd etdiyimiz venektomiya üsulları radikal müalicə üsulları olsa da travmatikdir və kosmetik baxımdan kiçik də olsa bir neçə ədəd kəsiyin aparılmasını tələb edir. Məhz buna görə də son illər varikozun müalicəsində lazerlə və yaxud da ki, yüksək tezlikli dalğalarla damarların obliterasiyası üsullarından istifadə olunur. Lazerlə, demək, endovenoz obliterasiya üsulu, demək olar ki, travmasızdır və heç bir iz buraxmır. Bunun üçün xüsusi lazer ötürücü kateterlərdən istifadə olunur. Bu kateterlər lazer şüalarını istilik şüalarına çevirir. Ultrasəs müayinəsinin nəzarəti altında içəri topuq nahiyəsində həmin səviyyədə böyük dəraltı vena və
demək, aşkar olunur, funksiya olunur və həmin ötürücü venanın mənfəzinə yer edilir. Budun demək, yuxarı üçdə birində oval çuxur nahiyəsinə qədər yer edildikdən sonra demək, bud venasından bir qədər aralı olmaq şərti ilə demək, içərisinə lazer şüaları yönləndirilir. Demək, ötürücünün ucluğunda həmin şüalar istilik enerjisinə çevrilir. Yaranan istilik enerjisi isə vena divarını içərdən obliterasiyaya məruz qoyur. Burada təsvirdən görünür kimi, demək, kateterin yeri edilir bu iki təsvirdə. Burada isə kateter geri çəkilir. Mülayim templə kateter geri çəkilə-çəkilə demək, enerjinin verilməsi davam edir və geri çəkildikcə vena divarı içərdən obliterasiya olunur. Və bunun da nəticəsində 90% hallarda xəstələrdə demək, tamamilə sağalma müşahidə olunur. Yuxarıda qeyd etdiyimiz konukant venaların ləğvi üçün Koket, Linton və Felder əməliyyatları təklif olunur. Koket əməliyyatında konukant venalar fasiya üstü, başqa adla desək epifasial bağlanılır. Bu şərtlə ki, həmin nahiyədə dəridə, yumşaq toxumalarda trofiki dəyişikliklər baş verməmiş olsun. Baldırın aşağı üçdə birində trofiki dəyişikliklər olduğu halda, demək, konukant venaların fasiya üstü bağlanması düzgün sayılmır. Çünki bu zaman aparılan kəsik nahiyəsində gələcəkdə trofiki yaranın inkişaf etmə ehtimalı çox yüksəkdir. Məhz belə hallarda Linton əməliyyatı tətbiq olunur. Linton əməliyyatında sağlam dəri sahəsində boylama kəsik aparılır, dəri, dəri altı və fasiya kəsilir. Fasiyanın altında ayrı-ayrılıqda konukantlar aşkarlanaraq bağlanılıb ləğv olunurlar. Felder əməliyyatında isə qeyd etdiyimiz kimi ayağın arxa səthində boylama kəsik aparılaraq həm baldırın içəri səthindəki konukantlar və həm də baldırın bayır səthindəki konukantlar bir kəsikdən bağlanılıb ləğv olunurlar. Bəhs etdiyimiz cərrahi müdaxilələr travmatikdir və bir sıra hallarda baldırın aşağı üçdə birində olan trofiki dəyişikliklərin daha da artmasına səbəb olurlar. Məhz buna görə də son illər perforant venaların endoskopik diseksiyası üsulundan daha geniş istifadə olunur. Bunun üçün trofiki dəyişikliklər baş vermiş nahiyədən bir neçə santimetr kənarda sağlam dəri toxuma nahiyəsində xırda bir kəsik aparılaraq endoskop yer edilir. Endoskopun gedişinə, hərəkətinə monitorda nəzarət olunur. Dəri, dəri altı toxuma və fasiya altı sahəyə endoskop vasitəsilə keçərək, orada perforant venalar aşkarlanır, diseksiya olunaraq onların koaqulyasiyası icra olunur. Monitorda böyüdülmüş görüntü hesabına bu zaman kiçik xırda perforant venaları aşkarlayıb onları ləğv etmək imkanı da mövcuddur. Diqqətinizə görə çox sağ olun.